Həm qaydaları pozur, həm də təhlükəli hərəkətlər edir. Sürətli yolda əks istiqamətdə hərəkət edən sürücü, ona vaxtında yol verməyən sürücüyə əsəbləşərək arxasıca gəlir. 90-SO-003 dövlət qeydiyyat nişanlı avtomobilin sürücüsü ona yol verməyən avtomobili saxlatdırmaq istəyir. Bunu bacarmadıqda isə sürücünün yanında oturan sərnişin avtomobilə təpik atır. Bununla da əsəbi soymayan sürücü biraz sonra yenidən avtomobilin qarşısını kəsməyə cəhd göstərir. Hətta bu zaman qadağan olunmuş səs siqnallarından da istifadə edir. Yenə istəyinə nail ola bilməyəcəyini görən sürücü bu dəfə özü avtomobilə təpiyi vurur. Qeydiyyat nişanlı. Bunu görən sürücü də hadisə barədə polisə məlumat verib. Salam Mələşxan. Bakı Ələt yolunun 29-cu kilometrində 90-SO-003 qeydiyyat nişanlı BMW markalı maşın məni. Bu hadisə ötən gün Bakı Ələt yolunun 34-cü kilometrliyində sürücü Təbriz Yusubovun başına gəlib. Həmin sürücü müsahibə vermək istəməsə də avtomobilinə ziyan dəydiyini və bugün Qaradağ rayonu 11-ci polis bölməsinə çağırılaraq ifadəsinin alındığını bildirir. Daxili İşlər Nazirliyindən Xəzər xəbərə verilən məlumata görə isə faktla bağlı araşdırma aparılır.